Sana bir sual verim. Niye Söyle. efirlerden tez küsürsen? Sen mesela üniversite türlerinde küşe önde üyüldün. Niye Ama benim müğənni küsürüm ha? olandan sonra o popülerlik, o sevgi, o tələbat yeganəni yaman kaprizliliyib Yox, deyirlər. estağfurullah demezdim bu sualə kaprizlilikdi və yaxud hansısa. İnsan deyir o ağac nə qədər bar verdikcə başını aşağı əysə daha yaxşı olar. Bəzi efirlərdən, verilişlərdən ona görə küsürəm, incəyirəm ki, bir də görsən ki, anonslarda elə bir başlıqlar qoyurlar ki, özüm evdə baxıram deyirəm, ay görəsən bu mənim, özüm özümdən şübhələnirəm. Deyirəm, bəlkə olub, mənim xəbərim yoxdur. Bəlkə elə bu evin içində var, mənim xəbərim yoxdur. Bax, küsürəm elə başlıqlarla və... Reyting yığmaq istəyir. İndi onlar reyting yığmaq istəyir ki, efirinə, sən axı onda mənim nə mənəviyyatıma, nə özümə sataşacaq və yaxud dəyəcək bir şey qoya bilmərsən. İxtiyarın yoxdur, sənə heç kəs o ixtiyarı vermir. Bunu gözləmək çox önəmlidir, hər şeydən öncə o bir ailəyə sahibdir. Onun arxasında bir əzizləri var, doğmaları var insan. Anons gedir efirə, mən də belə baxıram, deyirəm, nə gözəl, səhər də mən efirə getmirəm. Gözləyirlər ki, qonaq gəlib-gəlib çıxacaq. Baxırlar ki, qonaq gəlib çıxmadı. Artıq bunu özümə söz vermişəm. Artıq sayılıb seçəcək qədər verilişlər var ki, o verilişlərə gedirəm və o verilişlərdən mənə zəng gələndə sevə-sevə deyirəm ki, gözüm üstə. Onlardan biri də bizdik də, bax, görsən. Sevə-sevə, təbəttə. Sevməsəydim, indi bax, burada olmazdım bu gözəl dəyərli insanlarla bərabər. Çox təşəkkür edirəm, qarşılıqlı da, hörmət də, sevgi də. Həyatda hər şey çox önəmlidir ki, qarşılıq olsun deyir, nə yerə qədər gedərsən, amma bir yerdə insan artıq bezir, usanır, deyirsən, yetər artıq, nə qədər məndən olsun bu xeyir, bu savab, bu yaxşılıq, bir dəfə də səndən olsun.